Guardian sözü dilimizə gözəsi kimi tərcüm olunur. Böyük Britaniyanın Guardian qəzeti Azərbaycana qarşı şərin gözətçiliyini davam etdirir. Qəzet növbəti dəfə Azərbaycana qarşı qarayaxma kampaniyasına başlayıb. Ölkəmizi etnik təmizləmədə günahlandırmaq istəyən Guardian fakt sarıdan körlük çəkdiyindən bu dəfə uydurma iddiasını dırnaq arasında əsaslandırmaq üçün uydurma personajdan yararlanmağa çalışıb. Əslində mövcud olmayan Ruslan Zavadovdan göya müsahibə alan müəllif yazır ki, olmayan Ruslan Zavadov Azərbaycanda ermənilərə qarşı etnik təmizləmə siyasəti aparıldığını iddia edir. Olmayan Ruslan əslən Lasın rayonundan olduğunu deyib. Güya orta məktəbdə təhsil alarkən onda ermənilərə qarşı nifrət aşılanıb. Xəyali müsahib deyir ki, o cinsi azlığın nümayəndəsidir və gey olduğu üçün atası onu öldürmək istəyib və o 15 il əvvəl Azərbaycanı tərk edib. Guardian olmayan Rusların adından yazır ki, Qarabağ erməniləri bölgəni könüllü tərk etməyiblər, gözlənilən aqibətdən qaçıblar. Amma Laçın sərhəd buraxılış məntəqəsində bir müddət əvvəl müşahidə etdiyimiz mənzərə bunu demir. Azərbaycanı tərk edən ermənilərin heç birində qorxu hiss olunmur. Onlar məntəqəyə yaxınlaşır, sərhədçilərimizin qısa sənəd yoxlamasından sonra rahat şəkildə Ermənistan ərazisinə keçirlər. Onlar deyir ki, Qarabağı tərk etməyə məcbur edilirlər. Amma Azərbaycan, Azərbaycanlılar tərəfindən yox, elə separatçı rejimin nümayəndələri tərəfindən. İskapova qordayı? Sepanakerdə. İskan kəndidə, Yelçin. İskan kəndi. İskan kəndi. Скажите, пожалуйста, İskan kəndi, когда вы следовали вот сюда, какие-либо препятствия? Не было ничего. Ожидали, что так легко будете проходить через? Ну да. А почему уезжаете? Ну не знаю. Мои родственники из России. Я уже хочу поехать к ним. Отец там у меня. Я хочу поехать. Сколько лет в Ханкенде живете? Я 30. Вы сами по своему желанию едете или кто-то вас заставил уехать? Я сам хочу ехать. Да? А в чем причина того, что уезжаете? Я там лежу, я артист, я в театре работаю, сейчас уже. А, в театре где? В Ереване работаете? Там работаю, по Ереване, да. А, получается, вы гражданин Армении, да? Да. Сколько лет жили там, в Ханкенде? Всегда жил там. Там родились? Да. А почему уезжаете ваш дом в Ханкенде? Ну, прогнали. Кто прогнал вас? Кто прогнал? Не знаю, кто прогнал. Сказали, что вы уезжаете. А кто сказал? Вы вообще азербайджанцев там не видели? Ну, не видели, сказали все. Кто сказал? А куда знаю, общий приказ был. Какой приказ? Кто приказал? Да, правительство наше. Армянское? Главари сепаратистов? Yazını oxuyanda xəyali Ruslan Zavadovun kim olduğunu anlaya bilmirsən. Yazı bitəndə məlum olur ki, belə bir adam mövcud deyilmiş, güya kimsə başqa adla Guardiana müsahibə verib. Göründüyü kimi qəzetin məqsədi həqiqəti göstərmək yox, öz qara istəyini həyata keçirmək, şərə gözətçiliyini davam etdirməkdir. Yeri gəlmişkən, xarici ölkələrdən olan jurnalistlər də Laçın sərhəd buraxılış məntəqəsində olublar, ermənilərlə söhbət ediblər. Guardian adca ədalətli olmaq istəsəydi, xəyali gey Ruslan yaratmaqdansa nüfuzlu agentliklərin, telekanalların materiallarından istifadə edə bilərdi.